Naxçıvanımız vuruldu. Naxçıvan neye göre vuruldu? Əlbəttə ki, hamı deyəni Qabil deməyəcək, Qabil başqa şeylər deyəcək. Bugün İran dronları Naxçıvana düşürdü. Naxçıvanda hava limanı vurulub. Bunu daha dərin düşünsək, əgər İran Azərbaycana tutarlı, daha sərt cavab vermək istəsə, Bakını vurardı və yaxud Naxçıvanı dronla yox, ballistik raketlərlə vurardı. Bu raket Naxçıvan hava limanının limanı havaya uçurardı. Ama pisti vurublardı. O pist deyirlər, o təyyarə qalxan yolu vurublar. Ama İran dronla vurubdu. Bu Əliyevə xəbərdarlıqdır. Çünki İlham Əliyev Azərbaycan ərazisindən İrana doğru ABŞ-İsrail təyyarələrinin qalxmasına icazə verib. İran özünü müdafiə üçün bu cür cavab verir və Kürdəmirdə Amerikanın hərbi təyyarələri yerləşir. Məsələn, ikinci tərəfi budur ki, qonşuluqda hal-hazırda müharibə gedir. İlham Əliyev öz hakimiyyətini qorumaq üçün ölkənin ərazisini kimə gəldiyi istifadəyə verir. Çünki İlham Əliyev prezident kimi iradəsi yoxdur. Yoxdur ki, kiməsə öz mövqeyini bildirsin. Paşinyan kimi qətiyyətli adam deyil. Buna görə də Azərbaycandan İrana əgər hücum edilərsə, İran əlbəttə ki, Azərbaycanı vuracaq, hətta Bakını da vuracaq. Bunun qabağını almaq olmayacaq, çətin məsələ olacaq. Bu İranda özünü müdafiə etmək hüququ var. Bu baxımdan yanaşsaq, burada məsuliyyət İlham Əliyevin üzərindədir. Çünki İlham Əliyev konkret sərt mövqey göstərməli idi və ABŞ-İsrail təyyarələrinin Azərbaycandan İrana qarşı istifadəsinə icazə verməməli idi. Daha dəhşətlisi isə İranın dronları gəlir, Naxçıvanı vurur. Müdafiə Nazirliyi, Dövlət Sərhəd Xidməti harada yatıbdır? Niyə hava hücumuna müdafiə sistemləri, bu qoşun növlərinə aid hava hücumuna müdafiə sistemləri haradadır? Hava, yer-hava raketləri ilə vurmaq olar. Niyə vurmadı bunları? Sual, niyə vurmadı? Qonşu ölkədə savaş gedir, hamısı hazırlıq nömrə 1 səviyyəsində olmalıdır. Zaten də elə deyirlər, var. Niyə vurmadı bəs? Niyə vurmadı, vura bilmədi? Torbada pişik var, bizi savaşa soxurlar. Bunların hava hücumundan müdafiə sistemləri haradadır? Sabah Bakını vursalar necə olacaq? Bu qədər vaxt Əliyev nə edir, nə ilə məşğul? Qarabağ müharibəsində bildik ki, Türkiyə gəldi köməyə. Çünki İlham Əliyev orduda güclü komandanlıq qursaydı, müharibə vaxtı ordunun ən böyük vəzifəli şəxsləri Necməddinlər, Rövşən Əkbərovlar xəyanət bahasına içəri basılmazdılar. Müharibə gedə-gedə 11-ci günündə. Təsəvvür edin ki, müharibəyə girirsən, sənin ordunun ən yüksək postunda oturan baş qərargah rəisi Necməddin Sadıqov xəyanətkar çıxır. Hələ də azadlıqdadır. Bugün də azadlıqdadır. Eləcə də olsun Ramiz Mehdiyev. Vətənə xəyanət edib, azadlıqdadır. Necməddin Sadıqov. Vətənə xəyanət edib, azadlıqdadır. Kayıt içindədir. Soyqırım eləyən Vagib Xaçaturyan azadlıqdadır. Amma vətən üçün can qoyan, bir qarışqanı belə ayaqlamayan Qabil 25 maddə ilə 16 il həbs cəzasına çatdırılıb, mühacirətlərdir. Həbs cəzasındadır. Bugün Azərbaycan İranın vurduğu 15-ci dövlətdir. Sual, niyə özünə durduq yerə düşmən qazanırsan ki, belə vəziyyətə də düşürsən? İlham Əliyev ölkəni satıb, xalqı qırğına verəcək. Vəssalam. Müdafiə Nazirliyi deyib görə Müdafiə Nazirləri. 5 mart tarixində İran İslam Respublikası Silahlı Qüvvələr tərəfindən İran ərazisindən pilotsuz uçuş aparatları ilə Azərbaycan Respublikası Naxçıvan Muxtar Beynəlxalq Hava Limanı və digər mülki infrastrukturlara zərbələr dəyibdi. Yəni zərbə aktları həyata keçirilibdi. Pilotsuz uçuş aparatları texniki parametrləri və bu hücumların təfərrüatları araşdırılır. Nə parametr araşdırırsan, gicdallah. Bir dənə deyil deyəsən səhv gəldi. Hər yeri vururlar. Azərbaycan Respublikası Müdafiə Nazirliyi hərbi zərurət olmadığı halda İran İslam Respublikasının silahlı qüvvələri tərəfindən ölkəmizin ərazisində mülki infrastrukturlara qarşı törədilən hücumları qəti şəkildə pisləyir. Osturaq, sən pisləməli qüvvə deyilsən, pisləməli qüvvə üçün insan haqları qurumları var. Göt oğlu göt. Ambusman pisləməlidir. Sən vurmalısan onu, bığlarına töküm sənin, ay Müdafiə Naziri. O bığlarla müğənni qalmadısan, mamışını yalamayasan. Oğraş, oğul oğraş. Qəhbədən törəyən. Sən onu vurub salmalısan, o raketi. Baş vermiş hadisənin məsuliyyəti tam şəkildə İran İslam Respublikası üzərinə düşür. Azərbaycan Respublikası Müdafiə Nazirliyi ölkəmizdə ərazi bütöv və suverenliyi müdafiəsi mülki şəxslərin və mülki infrastrukturların təhlükəsizliyi təmin etmək üçün zəruri cavab tədbirləri hazırlayır və bu hücum aktları cavabsız qalmayacaq. Ördək oğlu ördək, vur salı, sənin hər an xaricdən sənin radarların var. Ay göt oğlu göt İlham Əliyev, ay göt oğlu göt Müdafiə Naziri, ay göt oğlu göt Dövlət Sərhəd Xidmətinin rəhbəri. Sizin əlinizdə imkanlar var, bu xalqın pulunla, bu xalqın sərvətinlə aldığınız radarlar var, hava hücumundan müdafiə sistemləri var. Ay göt verən köpək uşağı. Siz o raketin birini də göydə vuramadınız. Nəyə lazımsınız siz? Sizin var ya omuzun ağzına geyindirmə. Sizin var ya omuzun ağzına it siysin. Siz o gələn o quşdan yavaş uçur da o doğru adamı. Güllərlə belə vurmaq olardı onu. Lap yavaş gəlir ha. Yine başqa ölkələrdə görürsün möhkəm gedir. O yavaş xortda gələn dronu vuramayacaqsansa, birini belə vurub salamayacaqsansa, bığlı pişik nə lazımsan sən? Leylanın dallağını yalayan Elçin Quliyev, nə lazımsan sən? Vağzal süpürgəsi boyda bığ saxlayan Müdafiə Naziri Zakir Həsənov, nə lazımsan sən? Mən deyəndə bunlar göt verəndirlər. Mən deyəndə devlət yoxdur. Mən deyəndə xalqa bədənini və şərəfini satmaqdan başqa yaşama şansı qoymayıblar. Mən deyəndə İlham Əliyev ölkəni satıb. Mən bar-bar bağırır, amma çənəm ağrıqladı ki, çənəm sərt getdi ki, bu oğraş milləti savaşa soxacaq. Bu oğraş milləti qırğına soxacaq. Mən deyəndə ki, müstəqil devlət deyilik. Hərənin barmağı İlham Əliyevin götündədir. İlham Əliyevin götündə 20 dənə ölkənin barmağı var. Xarici İşlər Nazirliyidir. Bildirib ki, hücum haqqını özümüzdə saxlayırıq.
Oy, bu nə bəyanatdır? Gör bəyanata baxın ha. Elə bil gəlib evdə arvad uşaq qayırıb gediblər. Deyir biz hücum haqqını özümüzdə saxlayırıq. Elə bil gəlib evini başına yıxıblar. Balalarını öldürüblər. Dayanmadan raketlər gəlir üstünə. Onusa da göydə vurub salmırsan yerə. Deyirsən ki, hücum haqqını özümüzdə saxlayırıq. Puh, var yoxun ağzına geyindirim səni. Həmən deyəndə ki, o Ceyhun Bayramov, İlham Əliyev, bunlar mamış yalamaqdan başqa bir şey bilmirlər. Həmən deyəndə ki, hökumətin başındakı gök verən də hamısı. Həmən deyəndə ki, bunlar yalnız nefti gazı satıb kreslolarında qalmaq üçün İsrail'e, Britanya'ya, nə bilim, Lukashenko'dan belə, Putin'dən belə, Trump'dan belə ancaq pulları paylayırlar, hökumətin başında qalsınlar. Bunlarda səviyyə yoxdur, 10 donuzu otarmaq qabiliyyəti yoxdur bunlar. Siz deyirsiniz, yox, hökumətimiz var elə mi?